Azərbaycan Prezidenti İlham Əliyev avqustun 12-də Serbiya Respublikasının müdafiə naziri Bratislav Qaş üçün başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Azərbaycanla Serbiya arasında ikitərəfli münasibətləri müxtəlif sahələrdə inkişafının yaxşı səviyyədə olduğunu vurğulayan dövlətimizin başçısı bu əlaqələrin genişləndirilməsində yüksək səviyyəli qarşılıqlı səfərlərin önəmini qeyd etdi. Ölkələrimiz arasında əlaqələrin müdafiə sahəsində inkişafı məsələsinə toxunan Prezident İlham Əliyev bu istiqamətdə də əməkdaşlığın perspektivləri ilə bağlı aparılan müzakirələrin əhəmiyyətini diqqətə çatdırdı. Serbiyanın müdafiə naziri Bratislav Qaşiç dedi: "Cənab prezident, sizinlə Serbiyanın böyük dostlarından biri ilə görüşməkdən məmnunluq hissi keçirirəm." Nazir Serbiya prezidenti Tomislav Nikoliçin və baş nazir Aleksandr Vučićin salamlarını dövlətimizin başçısına çatdırdı. Azərbaycanla Serbiya arasında münasibətlərin inkişafına toxunan Bratislav Qaşiç, ölkələrimiz arasında ikitərəfli əlaqələrin heç vaxt indiki kimi yüksək səviyyədə olmadığını vurğuladı. O, Azərbaycanla Serbiya arasında münasibətlərin gələcəkdə də uğurla inkişaf etdiriləcəyinə ümidvar olduğunu bildirdi. Dövlətimizin başçısı Serbiya prezidenti Tomislav Nikoliçin və baş nazir Aleksandr Vučićin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Serbiyanın prezidentinə və baş nazirinə çatdırmaq xahiş etdi.